Çox sevindirici bir haldır ki, bugün gəncliyimizə vətənpərvərlik örnəyi olan Qarabağ münaqişəsinin canlı şahidi, iştirakçısı olan İbad Hüseynli kimi qəhrəmanı var. Bugün sizi ürəkdən təbrik eləyirəm, can sağlığı arzulayıram. Yəqin ki, təbrik üçün çoxlu sizin haqqınızda gözəl-gözəl fikirlər söyləyəcəklər və mən də bu təbriklərə qoşularaq sizi bir daha təbrik eləyirəm və deyirəm, nə yaxşı ki, varsınız. Xalqımız sizinlə ürəkdən, çox ürəkdən sevinir və fəxr eləyir, qürur duyur. Odlar yurdun, igidlər oyladısan, əzəmətli, qürurlu qəhrəmanlar böyüdü. Nər kimi oğulların qılınc tutan qolusan, neçə-neçə qəhrəmanlar, ibadlar diyarısan. Sən ey ana vətənim, ibadınla fəxr elə, sınmayan, əyilməyən inadınla fəxr elə. Gözlərindəki atəş bilirəm sönməyəcək, Qarabağı almamış ürəyin dinməyəcək. Yürü, mənim igidim, qılıncı qoymağına, qəhrəmanlıq dərsisən Azərbaycan xalqına. Xətaisən, Babəksən, sən igidsən, ərənsən, yoldan azan düşmənə haqq dərsini verənsən. Hekayəti bərək-bərək, ömür yolların bəlli, pozulmayan izlərim var, adın dillər əzbəri. Qəhrəmanlıq örnəyisən, sönməyəcək işıq nursan, Qarabağa gedən yolsan. Elimizin fəxrisən, hər əskərə nümunə, sən vətən gərəksən. Ey vətənim, ey xalqım, ibadınla fəxr elə, qırılmayan, sınmayan inadınla fəxr elə. Sınaqlardan keçib gəldin, tarixin iz yaddaşısan, ulu öndər qiymət verir, türk soyun var, ər oğlusan, Dədə Qorqud ocağısan, Babəkisən, mərd oğlusan, tarixləşib adın sənin, xalqımızın ibadısan. Ey vətənim, ey xalqım, ibadınla fəxr elə, qırılmayan, sınmayan inadınla fəxr elə.